Herkese salam hanımlar, kanalıma hoş gelmişsiniz. Bugün sizlerle döyme kebabının hazırlama kaydasını paylaşacağım. Bunun için bize koyun eti lazımdır. Mən koyun etinin təxmini götürdüm. 2 orta boy soğan lazım olacak, duz ve istiyot. Əvvəlcə gördüğünüz kimi soğanları bacardığım kadar xırda şekilde doğradım ve əlavə edirəm etin üzerine. Daha sonra duzunu, istiyotunu əlavə edib karıştırırıq. Qeyd edim ki, duz ve istiyotu zövqə görə artırıb veya azalda bilirsiniz. Gördüyünüz kimi bu şəkildə yoğururuq 15 dəqiqə ərzində. Daha sonra əlimizi isti suya salıb bu şəkildə şişin üzərində düzəldirik və mangalda bişiririk. Bu şəkildə artıq kebablarımız hazırdır. Bəyəndinizsə siz də hazırlayıb müşahidə edə bilərsiniz.